Sumqayıt şəhər polisi idarəsi Dövlət Yol Polisi şöbəsinə əməkdaşları velosipedçilərin hərəkətinin tənzimlənməsi məqsədilə reyd keçirib. Keçirilən reyd zamanı avtomobil yollarında hərəkət edərək qəza şəraiti yaradan, təbilqədən istifadə etməyən, eləcə də yolun əks istiqamətində hərəkət edən velosipedçilər saxlanılıb. Onlarla profilaktiki söhbətlər aparılıb və bu formada hərəkət etmələrinin həm özləri, həm də digər hərəkət iştirakçılarının həyatı üçün təhlükəli olduğu bildirilib. Yol hərəkətində icazə Bizə inzibat protokolu tərtib olunacaq, ondan sonra hərəkət təhr. Oldu. Qaydalara əməl etməyə velosipedçilər barəsində qanunvericiliyə uyğun olaraq tədbirlər görülüb. Cərimə protokolları tərtib olunub. Reyd zamanı həmçinin ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən sərnişinlər də aşkarlanıb və onlar barəsində də qanuna uyğun tədbir görülüb. Bildirək ki, Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən mütəmadi olaraq yol hərəkət qaydalarından düzgün istifadə etməyə velosipedçilərə qarşı reydlər aparılır və ondan sonra da təşkil olunacaq